Artık bir neçe gündür sosyal şebekelerde Nahçıvan Bayrak Müzesi'nde Türkiye vatandaşı Elif'in tahkir olmasıyla bağlı video yayılıp. Video görüntüde ses yazısının üstü bağlandığı için onun doğrudan da tahkir olunup olmadığı dəqiq değil. Həmin hadisədən sonra muzeyin əməkdaşı Asudə Məhərrəmli işten çıxarılıb, direktor isə töhmət verilib. Asudə Məhərrəmli məsələ ilə bağlı danışaraq bunları deyib. Həmin qız Azərbaycanlı bir bəylə gəlmişdi. Biraz gəzip sağollaşıp getdiler. 5 dakika keçməmişdi ki, geri qayıdıb sizden müdürə şikayet ettim dedi. Səbəbini soruşanda ise siz bizi karşılamadınız, informasiya vermədiniz deyə bildirdi. Mən de dedim ki, nəsə soruşsaydınız cavablandırardıq. Həm də mən burada bələdçi deyiləm. Mən onu təhqir etməmişəm. Sadəcə o məndən şikayet etdiyini deyəndə qəribədir bu deyə reaksiya verdim. Görünür, o bunu təhqir kimi başa düşüb. Mən de dedim ki, əvvəlcə dilimizi öyrənin, sonra gəlin. Əslində Türkiyəli turist təhqirə keçdi. Mənə dedi ki, siz rüşvətlə işə düzəlmisiniz. Sizin dövlətiniz rüşvət alan dövlətdir. Mən de ona dedim ki, dediyinizi sübut etməsəniz, sizi şikayət edəcəm.